Deməli, hər şey iki dəfə qalxırsa, mənim 260 manat pensiya alıram. Deməli, mənim pensiyam nə qədərdir dediniz? 13-15 manat təxminən. 13-15 manat mən o pensiya ilə, mən işıq pulu, qaz pulu, hələ başqa dərmanlarımı, dərmanlarım 200 manat qədər. Təxminən. Aylıq 200 manatdır? Bəli, 160-170 də belədir. Hələ o birisiləri demirəm. Yəni ki, bilirsiniz, gülməlidir bu, çox gülməlidir. İki dəfə sən hər şeyi qaldırasan, işığı, qazı, suyu, hər şeyi qaldırasan və maaşı 15 manat artırasan, pensiyası əlində əlində. Necə başa düşürür? Necə anlayar bana? Necə o rəqəmləri qoyar o? Axı, insaflı olsun. Həlbət ki, 2 milyon milyard iş adamları bu qazanında olarsın, 260 manat heç də deməkdir, rusmuş bir qəpik kitab. Amma o maaşla dolanan pensiyası yazıq, necə dərman lazım, necə yeməyə, çörəyə, necə taxtasın onun bazarda, heç olmaz hər türlü kəlmə ətkisin. Bir kəlmə ətkədə heç olmasa, ya alınmır, çatmır. Ona görə də, mən çox xarşıqla fikirləşdim və bu belə getməyəcək. Bu millət o qədər də zavara döyür. Bu millət duracaq ayağa və sizlərə pis olacaq. Sizdə nəticə çıxarmalısınız mənim bu axsaqqal kimi deyən sözümlə. Bəli, mən prezidentimi çox istəyirəm, yenə də deyirəm. Amma nə qədər əgər əskiklərimiz var, onu çarəsi qılmaq lazımdır. Qıla bilmirsə, qılanı gətirin. Qılan bilsin, bu xalqı hələ sözü dedin, tutun, baxsın içəri, elə döv. Elə döv. Olmaz. Bu xalqın vəziyyətinə girmək lazımdır. Onun maraqlanmaq lazımdır. Yazıblar bunlar. Rayon yerlərində yaşayırlar. Şəhərdəkilər bir təhər indi nəsə suların şeydən çıxardırlar. Nətərdir söz misalı vaxtalarda. Bəs rayonda yaşayan qış ayları, soğuk, qar, yağış, nə bilim, külək, evlər uçur, nə bilim, nə düz deyil, buyur, Allahın işi deyil, söz yox. Amma yenə də sən o maaşı, əgər o qədər artırırsansa, yəni baxmayaraq, bütün hər şey qalxıbsa, 15 manat sən mənim pensiyamı artırırsansa, 15 manat mənim nəyimə çatacaq. Bu 15 manatı aldım mən. Heç 500 manat da versə mənə çatmayacaq. Mən şəxsə mənə çatmayacaq. Nətər gəlirlər bunlar, indikilər nətər, iş adamıdır, nətər gəlirlər, hardan bu alıb villalar, bütün Abşeron, bütün kətlərində bulan villalar var, necə olur, necə başa düşür belə, necə? Villanı necə ala bilər iş adamı? Nə qədər maaş alır ki, bu villa tikdir, 3 mərtəbə, nə bilmə, 1-4 mərtəbə, asarlar 10 metr, 8 metr, necə? Hansı pulla alır o? Necə onu ağacı, Belarusdan bütün torbağı götürür, təzə meşə torbağı döktürür. Nə deməkdir bu? Bu ağadır, nədir bu? Tağıyevdir, Nağıyevdir, Musa Nağıyev, kimdir bunlar? Kim deyə bunlar? Allah, heç kim deyə bunlar, qoyun otoranlardır bunlar, gəliblər oradan. Burada ağalıq eləyirlər, elədir. Qoyun otoran axırda qoyun otoran kimi qutaracaq həyatını. Bilsinlər olar. Qoyun otaranlar dedikdə bu... Əyibdir, qoyun otarmaq yanıyor, qoyun otarmaq əyibdir. Amma ki, sən özünü belə aparsa, görsən, dədən, babam, villada yaşayayım. Ala bir mətin komada, damda yaşamışsınız da, tövlədə. Mən görməmişəm rayondakı cəmatın güzəranını, görməmişəm rayonlara. Özüm kətlərdə böyüməmişəm, hamısını görmüşəm. Sizin belənti villa olsun, tuvalətiniz hər mərtəbədə harada olub sizin, haçan olub sizin. Evin bu başına, onun başına gedmək üçün avtobus yeri tutmalısın, gedəsən. O belə ev olar, ev var, belə olar, adı ev. Görürsən ki, hamısı şəhərin içində balaca fırmanı. Həm qızdırmaq olur, həm soyudmaq olur. Amma sizin evinizin nə qızdırmaq olur, nə soyudmaq olur. Özdəki heç qaza işıqı da pul vermiş, hamısı havayı. Böyük məmurları mı nəzərdə tutursunuz? Əlbəttə, böyüklər. Kimlər tikirlər o? Böyük məmurlar tikirlər, mən tikirəm. Kimlər tikir o villaları? Kimlərindir o villalar? Göstərilir YouTube-da kanallar, görmürsünüz kimlərindir. Adların çəkimsizsə, yoxsa ehtiyac yoxdur. Çəksəniz, öz çəkə biləsiniz. Mənə adları var, hamısı. Hamısı. Pepe, məmə yiyəndən pepe yiyənəcəm, hamısı.
Hele necə lazımdır, eriblər öz əlimlə bu su dünya qutandı. So, ama burnunuzdan gələcək hamımızın, az tez, çox az qalıb vaxtınızda. Dünya dəyişilib, dünya qabaqçı dünya deyil. Bu pandemiya çox şeylər dəyişəcək. Siz bilin ki, geç tez siz payınızı alacaqsınız. O çəkdiyiniz villalar, devlet kimsə gəlib əlinizdən alacaqlar. Kəsib kimi pisuma verəcək.